Detox özü ayrı bir tarih, ayrı bir elimdir, ayrı bir ne diyorlar, felsefedir. Bir ildir bokstayım. 53'üncüden bugüne kadar mı bokstayım? Ve bizim bütün özüm de iştirak edilmişim. Çempiyonatlarımızda, Azerbaycan çempiyonatlarında o vakit biz beynəlxalq səviyyə çıxa bilmirdik. Ama son zamanlar bizim Almanya ile, İran ile, Finlandiya ile beynəlxalq görüşlerimiz oldu o zaman için. O zaman için, o bugünkü zaman için Litva ile, Estonya ile, Ukrayna ile, Rusiyanın idmançılarıyla, Kazakistan'ın, Özbekistan'ın idmançılarıyla bizim de görüşlerimiz olur. Yani bu Sovyet döneminde. Yani o yarışlarda biz kişilerden ibaret, komandamız hemşe olardı. 9-10. Yerde olanda biz deyirdik ki, biz 10'luğa girdik. Biz sonra müvaffaqiyyət sayırdık. Biz Bakı'dan qırağa çıxa bilmirdik. En uzak yolumuz Moskva idi, Taşkent idi, Kiev idi. Müstəqillik kazanandan sonra Azərbaycan idmanının inkişafı ümumi ve xüsusən boksun inkişafı biz ki beynəlxalq yarışlarda keçirdik. Ve bizim neticelerimiz getirdi, yaxşılaşmaya başladı. Azərbaycan dünyada idman ölkəsi kimi tanınır bugün. Ümummilli liderimiz Heydər Əliyevin ikinci dəfə hakimiyyətə gələndə bütün sahələrdə olduğu kimi idmana da çox böyük önəm verirdi. 1997-ci ildə Cənab Prezidentin Olimpiya Komitəsinə prezident seçilməsindən sonra Azərbaycanda böyük idmanda çox böyük bir inkişaf getdi. Bunun sayesinde de biz görürük bu son zamanlar Azerbaycan'da giden idmanın inkişafı bütün idman növləri üzere hem olimpiya idman növləri üzere de inkişaf göz qabağındadır. Ve son zamanlarda Azerbaycan'da keçirilen beynəlxalq turnirlər, dünya ve Avropa birincilikleri bunu göstərir ki, Azerbaycan'da idmana böyük önəm verilir Cənab Prezident tərəfindən. Bugün de bu inkişaf devam ettirilir. Bunun bariz nümunası oldu ki, ilk defa olarak Bakıda, Azerbaycan'da Avropa oyunları, birinci Avropa oyunları Bakıda keçirilir. Bu da bizim devletimizin idmana olan marağını, dünyada tanınmasını ve Azerbaycan'ın inkişafının bariz bir nümunasıdır. Bildiğiniz gibi son zamanlarda Boks Federasiyası'nın yeni prezidenti Kemalettin Heydarov'un təyin olunmasından sonra boks daha da inkişaf etdi. Güzel bir programı verip, şimdi bu programın bir işleri hazırlaşırıq ve gelen ay yarışlar var. Yəqin ki, ben inanırım ki biz onun köməyiyle yaxşı çıxış edəcəyik ve güzel neticeleri göstereceğiz. Güzel uşaqlar var,
gənclərdən gəliblər və bir Baku Fires'dan var, Abdullayev Abdulkadir, o da güclü bir boksördür. Amma mən inanıram yəni ki, bu 2016-ya kimi ən azından mən tutacağım bu yerdə, yəni bir nömrə. Bütün məqsəd, yəni biz məqsəd qoymuş Avropa oyunlarına və azaraşırıq gecə gündüz ancaq bundan fikirləşirik. Çıxış eləmək istəyirik orada və bayrağı qaldırmaq istəyirik. İndi hal-hazırda 3-4-3 gündür başlayıb üzborunu məşqlər. Yəni bizə hər tərəfdən yəni vitamin cəhətdən yəni üzborunun məşqi də var. Yəni asob yəni nə lazımdır, hansı idmançıya hansı vitamin lazımdır, yəni elənir də, görünür də işlərdir. İnşallah mən özümə inanıram. Yəni keçən il Avropa Olimpiadaya mən lisenziyə turnirində yəni hakimlərin haqsızlığıyla yəni üzləşdim. Yəni haqsız qərar verdilər. O yüzden mən Olimpiyada gedəmədim Londona. İnşallah indi burada Bakıda Avropa oyunlarına inşallah orada çıxıb öz sözümü deyəcəm. Mənim üçün ikinci bir həyat deməkdir. Yəni, mən qorxusuz yaşaya bilmirəm. Mən bir gün kişi məşq edirəm, darıxıram. İstəyirəm məşq edirəm, məşq edirəm. Hər bir imansı əziyyət çəkir, məşq edir. Yəni, biz də çalışırıq, əziyyət çəkir ki, orada çempion olaq, himimizi səsləndirək, bayrağımızı uzaqda. 2011-ci ildə gənc arasında İrlandiyanın Dublin şəhərində Avropa çempionu keçirdik gənc arasında. Orada çempion olduğum qalib gəldim. Və biz vətənə gəldik, məlum oldu ki, dünya çempionatımız 2012-ci ildə Yerevanda olacaqdı. Və bizim üstümüzə məsuliyyət daha da artdı. Biz daha da güclü məşq edirdik ki, orada bayraq qaldıraq. O 7 idmançı idi. Çox təəssüf orada 7 idmançıdan bir dənə mən yer tutdum, bayraq qaldırdım. O da hakimlərin qeyri-adiyyətli səhvlərimiz baxımdan idmançlarımızın bəziləri ucudu var. Orada birinci döyüş Yaxın idmançısını unutdum, güclü rəngli idi, onu unutdum. İkinci döyüş Alman idmançısıydı, onu qalib gəldim və medala çıxışda, yarım finalda Latviya idmançısını məğlub etdim. Çox güclü idmançıydı, ona baxmayaraq ona qalib gəldim və medal götürdüm. Və finala çıxışda isə mən Guatemala idmançısına məğlub etdim, uduzdum orada. Yəni orada da hakimlərin səhvlərimiz baxımdan mən uduzdum, xallarını vermədilər, orada birinci medal qazandım. Demək olar ki, boksu ilk addım atanın Olimpiya oyunları eşitmişəm və mən məqsədim olub ki, mən Olimpiya çempionu olacağam. 2006-dan elə məqsədim budur, inşallah ona doğru da gedirik. Yaxınlarda bildiyiniz kimi Azərbaycan kuboku keçirildi və ən güclü boksçularımız müəyyən edildi. Amma tam bütün boksçular işləmirdi. Ona görə də qarşıda Respublika çempionatı olmalıdır. Amma bu günləri biz hal-hazırda Respublika çempionatına kimi yığma komanda bu arada deməli iki beynəlxalq turnirdə iştirak etməlidir və bu turnirə biz hazırlaşırıq. Əlbəttə, qayıtdıqdan sonra Azərbaycan çempionatı keçirilib, bir daha yəni bizim boksçuların hazırlığı yoxlanmalıdır. Bu məşqlərdə bəzi cavan boksçular da cəlb olunmuşdur ki, indi hal-hazırda hazırlaşırlar. Bizim adlı sanlı tanınmış boksçularımızla birgə onlar da rəqabət aparırlar. Yəni əlimizdə nə var? Tüm komandanın deməli, qaymaqları ilə birgə bu cavan boksçularda məşq edirlər. Və qarşıdakı turnirə hazırlaşırıq. Gələn il qarşıda ən böyük yarışımız elə Bakıda keçirilən Avropa oyunlarıdır ki, o bizim üçün böyük yarışdır. Ən əsas məqsəd deməli,
gələn ildə o yarışa hazırlıqdır. Boksu bütün idman növləri kimi qiymətləndirmək olar, amma mənim üçün bir boksçu olduğumdan ötürü böyük bir dəyəri və qiyməti vardır. Ona görə ki, mən boksdan qabaq da judo ilə məşğul oldum, amma nədənsə boksu çox sevdim. Xatirimə belə gəlir ki, yeni etmə vaxtlarımda da belə deyərdim ki, yatarda yuxuda da görürdüm boksu, o qədər çox sevirdim ki. Boksun da öz gözəllikləri var. Çox hissiyatlı bir idman növüdür. Demək olmaz ki, mən ancaq boksu deyim ki, boksda var, judoda da, həmçinin samboda da bütün idman növlərində var. Bu xüsusiyyət məndə də var deyən, ondan da ötürü mən də boksda yararlı bir idmançı idim. Əvvəllər mən sizə qeyd etmək istəyirəm ki, 1995-ci il, 1994-cü il, 1996-cı illərdə mən Dünya Avropa çempionatlarında iştirak edirdim. O zamanlarla, indiki zamanla vaxtı başa-baş tutmaq olmaz. İndiki vaxtda təlim məşq toplanışları, yaxşı məşqçilərimiz, maşallah olsun, idman komplekslərimiz. Bilirsiniz ki, Respublikamızda artıq 44-cü olimpiya kompleksi inşa olunmuşdur. Bu bütün komplekslər bütün gənclərimiz içindir, yeni etmə və kişilər idmançılarımız içindir. Bizim vaxtlarımızda sözümüzü belə bir şeylər yox idi. İndi çox böyük dəyişikliklər vardır. Bunların da ən böyük başlıca mən hesab edirəm ki, da bütün biz idmançılar, bütün Azərbaycan vətəndaşları bunu bilir ki, bu başda cənab prezidentimiz İlham Əliyev bunu bizlər üçün yaratmışdır. Onun əməkdir ki, indi idmançılarımız özünü beynəlxalq arenada özlərini yaxşı göstərə bilirlər. Dünya Avropa çempionatlarında yaxşı nəticələr əldə edirik. Axırıncı səfər bilirsiniz ki, Qazaxıstanda 2 qızıl medalımız oldu. Hələ Azərbaycan tarixində belə bir şey olmamışdır. Bizim Azərbaycanda boksumuz o qədər. Yəni, mən söhbət indi gedir, sizə deyim ki, 90-cı illərdən, 95-ci illərdən, 2000-ci illərdən o qədər inkişaf etdi ki, Beynəlxalq Federasiya gördü ki, doğrudan Azərbaycanda ümumiyyətlə idman inkişafı kimi boksun inkişafı var. Və ilk dəfə Azərbaycan idman tarixində, ilk dəfə bizim məhz idman tariximizdə, ilk dəfə Bakıda müstəqil Azərbaycanda dünya çempionatı, Avropa çempionatı keçirdik yeni etmələr arasında boks üzrə. 1999-cu avqust ayında. Və həmin yarışda Azərbaycan boksçuları ikinci yerə götürdülər. Birinci yerə götürmüşdü Rusiya, ikinci yerə Azərbaycan. Üçüncü yerə Almanlar, Almaniya. Yəni, bax, biz bu bizim ilk dünya belə beynəlxalq çempionatımız idi. Və o bizim Avropada çempionatını Bakıda keçirmək o qədər uğurlu keçdi, o qədər yüksək səviyyə təşkil olmuşdu ki, Dünya Boks Federasiyası 2001-ci ilk dünya çempionatını Bakıda keçirməyə qərar verdi. Necə ki, bax, indi gələn il biz birinci Avropa oyunlarını keçirdik. Çünki o vaxta qədər, bizim 2001-ci ilə qədər ancaq kişilər və gənclər arasında dünya çempionatı keçirilir. Yeni etmələr ilk dəfə idi və ilk dünya çempionatını yeni etmələr arasında Bakıda keçirilir, 2001-ci ildə. Olimpiya oyunları 2012-ci Londonda oldu. Londona seçmə yarış Bakıda oldu. Yəni, 4 ölkədə olmuşdu, bir yarışda onlar Bakıda keçirdilər və Bakıda bizim idmançılarımız, demək, Məhməd Rasul Məcidov dünya çempionu oldu. Teymur ikinciyə götürdü, Teymur Məhmədov. Sonra Heybətullah üçüncü oldu. Yəni bizim burada 3 medal qalandı dünya çempionatında və 4 medalla, 4 lisensiyayla getdik olimpiyalara Londona. Londonda büyük müşahalarım çıxırdı, 2 gönc medalla, Teymurla, biraz Teymuru sıxdılar. Teymurla Məhməd Rasul 2 gönc medalla biz olimpiyalara 2 medal qazandıq. Yəni, mən isə bilirəm ki, bizim artıq Azərbaycan boksçularının 2012-ci ildə olimpiya oyunlarında 2 gün birinci medal qazanması kiçik bir ölkə üçün böyük nəticə deyil.
Biz 2004'te bizim iki medalımız olmuştu. Orada iki bu medalları almıştı. Ağasıyla, ağası Məmmədovla Əli İsmayılov. Yəni bu o vaxtki boksçular. İndiki döyüş boksçularda Teymurla Məhəmməd Rəsulov, Məcidov. Demək bu iki dənə bürünc medal götürdülər. 2013-cü ildə dünya çempionatında. Bu bizim artıq ne desəm deyim ki, bu Azərbaycan boksunun ən yüksək nəticəsidir. Olmayan şeydir. Azərbaycan boksçuları öyle böyük böyle üstünlüklə dünya çempionatında kişilər bunu iki qızıl medal verir. Cavid Şələbiyev qırmızı və Vladimir Nikitin göy geyimdə mübarizə aparırlar. Azərbaycan boksçusu artıq öz döyüş üslubunu nümayiş etdirdi. Boksçuların dili ilə desək ki, bir nömrə ilə döyüşdü və qalib gəldi. Azərbaycan komandası dünya çempionatında ilk qızıl medalını qazanır və bu nailiyyət münasibəti ilə Respublikamızın idman ictimaiyyətini, xalqımızı təbrik edirik. Qazaxıstanın Almatı şəhərində Azərbaycan boksunun tarixinə yeni bir səhifə yazıldı. Rəsul Məcidov fiziki hazırlıq baxımından daha yaxşı təsir bağışlayır. Hesab açılır. Nəhayət Məhəmməd Rəsul Məcidov rəqibini ağır nokdaun vəziyyətinə salır. Məhəmməd Rəsul Məcidov ağır bir zərbə ilə nəhayət öz məqsədinə nail olur və bu nokautdur. Arximed öyrənir, tüm dünya. Arximed boks üzrə olimpiyat çempionudur. Bugün, məsələn, Ağacan Əbiyev. Ağacan Əbiyev bugün uzun illərdir bədən tədmin institutunun rektorudur, bizim aqsaqqalımızdır. Və Ağacan müəllim özü dəfələrlə Azərbaycan çempionu olur. Bugün alimdir, professordur. Yəni, bugün idmanı sadəcə olaraq boksu, başqa bir idmanla, düzdür, hər idmanın öz gözəlliyi, öz incəliyi var. Amma boksda ayrı bir aləmdir. Çünki boksda bugün o ani saniyələrdə, o dolu sekund deyiləri, oradakı qərar verməlisən. Eynən bir həyatda üçün sənə tüm yaşadığın həyat boyu kömək. Çünki sən ani bir momentdə qərarı verməlisən. Mən bu saati eləməliyəm, eləməməliyəm. Və yaxud bu hərəkət mən eləsən, mənə, nə bilim, onun nəticəsi necə olar? Boks deyilən bir şey. Yəni, mən bu zərbəni vururam, bunun kontrolü nə ola bilər və yaxud bu zərbəni alandan sonra mənim aqibətim necə ola bilər. Yəni, boks mən elə başa düşürəm üçün böyük bir fəlsəfə. Mən danışmaq istəyirəm sizə 97, 98, 99. Mən, məsəl üçün, Almaniyada iş qələbəm 98-ci ildə olub, yəni böyük arenada. Almaniyada mən Azərbaycan deyəndə başa düşmürdülər. Həqiqətən,
Çünkü siz Azerbaycan'ı hemşe keçmiş eserin nəzdində Kaspi kimi tanırdılar, yani petrol kimi tanırdılar. Bugün ama Azerbaycan'ı her bir yanda artık bayrağımızı tanırlar, filmimizi bilirlər. O da birbaş Allah rahmet eylesin ulu öndərimizə, ulu öndərin qoyduğu siyasi bugün cənab prezidentimiz uğurla devam elətdirir. Ve bu özel bir qələbələri bizim idmançılarımız minnətdarı olarak devlet başçısına göstərir.